ənənə boğçasının bu dəfə boğçasından zərdab, toy, adət və ənənələr çıxacaq. Zərdabın Əlvənd kəndinə gəldi. Bugün burada oğlan toyudu. Necə sana bəy? Sağ ol. Adın nədir? Turab. Nə gözəl gündür. Bugünü sevdiyimlə evlənirəm. Nənəsisiniz? Bibisiyəm. Bibisi, gəlinimizin bibisi. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Rahatladın, gəlini gətirdin day. Rahatladım, elə canım rahatladı.